kanalımıza xoş gəlmisiz. Bizi izləyərək ən son xəbərlərdən xəbərdar olun. Başkvadada Rusiya, Azərbaycan və Ermənistan xarici işlər nazirliyinin rəhbərlərinin görüşün başlanmasından bir müddət sonra Ceyhun Bayramov fasilə götürüb və binanı tərk edib. Ölkə az xəbər verir ki, bu barədə Rusiya mediyası məlumat yayıb bildirirlər ki, o təxminən 1 saatdan sonra müzakirələri davam etdirmək üçün geri qayıdıb. Media onun Azərbaycanın Rusiyadakı səfərliyinə getdiyini və məsləhətləşmə üçün Bakıya zəng etdiyini ehtimal edib.